нақшуванда курбан байрамы кетеділеп Dünya müsəlmanlarının mənəvi birlik, xeyirxahlıq, dözümlülük və həmrəylik rəmzi olan müqəddəs Qurban bayramı Tanrının bəşərlik üçün hidayət yolu seçdiyi İslamın əsl bayramlarındandır. Qurban bayramı yüksək insani keyfiyyətlərdən olan mərhəmətin və paylaşmağın, həmrəyliyin təlqin edilməsi üçün gözəl fürsətdir. Bu müqəddəs gündə qurban kəsmək və paylamaq bayramın fəzillətlərindən biri kimi yüksək mənəvi dəyərlə malikdir. Qurban bayramı Muxtar Respublikada qeyd edilib, məscidlərdə bayram namazı qılınıb, qurban əti paylanıb. Həmin gün Naxtəvan şəhəri ilə yanaşı Muxtar Respublikanın bütün rayonlarında da sağlamlıq imkanları məhdud şəxslərə, az təminatlı və xüsusi qayğıya ehtiyacı olan ailələrə, şəhid ailələrinə və qəzilərə, Naxtəvan hərbi xospitalına, Muxtar Respublikada təhsil alan əcnəbi tələbələrə, ağciyər xəstəlikləri və psixi xəstəliklər dispanserlərində, onkologiya və yoluxucu xəstəliklər mərkəzlərində müalicə olunanlara, ahıllar evinə, Naxtəvan yaşlanışdırma xidməti publik hüquqi şəxsinin Naxtəvan şəhər sanitar təmizlik idarəsinin kollektivlərini İmominlikdə 5000-dən artıq bayram payı verilib.